Aybənis xanım, bunlar da sevgi olub təbii ki, həm övlad sevgisi, həm ailə sevgisi, bir də var ə, əsl sevgi olub sizin həyatınızda. Bu sevgi ki, yəni cəmiət həsəd aparıb ki, gör, doğrudan bunları bir-birilərini necə istəyir. Söhbət tacir Şahmalıoğlundan gedir ki, Həqiqətən onu dəhşətli dərəcəsində sevmisiniz, o da sizi sevib. Niyə bir yerə gəlməmisiniz, bir araya gəlməmisiniz? Üstəgəl belə bir şəkil də düzəldib ə, var, ekranda təqdim edirik onsuz da. Hətta evinizin ən yaxşı əkin küncündədir. Əkin ən, küncündə ən yaxşı küncündə saxlayırsınız bu şəkli. Danına da yazmısınız ki, Allah bəlaını versin tacir. Nəsə Yoldan. baxın. Yox. <gülüyor> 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 qaldı. <laughs> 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 eee belə bir sevgi olub, yani, zarafat edirəm təbii ki, olub. Neçə yaşınız var idi bir-birinizi isə? E, e, Mən 12 yaşındalandı təcr e, ansambla, təcrəri 2 dəfə 8 nömrəli məktəbdə, bizim evimiz məktəbin darvazası ilə üzbəci idi. Edim, ekdar basamısan narsında demişdim. Gördüm bir balaca uşaq sumkanı götürə bilmir. Ağırlıq elir sumka. Eee, belə çeynim belə elir. Sumka yuxarı qalxır, e, sonra ağırlıq elir, düşür aşağı. Dədim, ay Allah, bu uşaq hansı fənninə böyük bir sevgisi, istedadı var ki, bunu bu yaşda məktəbə qoyublar. Ə, biraz belə diqqətlə buna baxdım. Mən də vaxtda uşaqları ümumiyyətlə uşaq sevənəm, balaca uşaqları çox sevirəm. Möcüzə kimi baxırdım mən. Qəşəng. Tacir 6 yaşında, mən 12 yaşım var idi. Tacir məndən 5-6 yaş balacadır. Ə, sonra gördüm Tacirin Cəmil adında bacısı var, ondan mən başlıq edim Cəmilə. Məndən bir sinif aşağı oxuyurdu. Ə gördüm getdi bu sumkasını götürdü. Mən də çağırdım darvazamıza dedim cəmlə ə, gəl görüm bu uşaq sənin nəyindir? Gəldi görüşdü, bunu öptdim. Dedim bu sənin nəyindir? Dedi qardaşım dedim bəs bu balaca da 5 yaşında yoxdurdu. Boyu balaca idi. Cəmlə idi Günəşə. Yox, uşaq təcirl balaca idi. Hə, dedim bu balaca uşağı niyə qoymusunuz məktəbə? Nə De, dedik ki biz dərsə gələndə təcir ağlayır ki, mən də aparım məktəbə. Ona də görə sənədə, ə, 8 nömrəli məktəbdə hə 1-ci sinifə gəlirdi. Nəsə gördüm mənə diqqətlə baxır bu uşaq. Bunu bir də öptdüm. Bir də öptdüm bu gülüşündə. Bunun üzündəki oğlan külüm səmə diqqətimə çəkdi. Dedim mən bunu belə bağrıma bastım, ürəyimə sıxdım bunu ki bu günü unutmasın bu uşaq. Hətta bu uşaq bu günü unutmasın. Sıxdım bunu buraxanda gördüm ki gözləri belə bəyiyibdi şey. İndi məktəbin barısı 100 metrə barıdır. Bu şum qəsəm badcı vervəlinə indi gedir, çönür, barı qutarana qədər iki addım atıb çönüb mənə baxırdı. Çoxumsansansa? Hə, mənə belə dedim məni unutma. Ə, gedirdi, bir az çönüb baxırdı. Gedirdi, biraz da çönüb baxır. Nəsə belə getdi. Mən ə, xalam qızı kemancada, Qaraqay bilbirlərində məndən qabaq iştirak elirdi. O dedi ki, Murad müəllim pianist axtarır. Sən qəşəng mahnılar çala bilirsən, səni aparım bir yerdə elə Bakıya gələrik. Dedim, yaxşı. Mən də əmim mahnıları oxudum, tələbə, tələbə, tələbə Elmira Rəhimova'nın mahnıları, Zeynəb Xanlırova'nın mahnıları. Bu əmim bir dəfə mən oxuyanda dedi, "Sən ağdamın yox, Qarabağım bülbülüsən." Əmim bu söz xoşuma getmişdi. Nə at kallam qızı dedi ki, "Bəs Qarabağ bilbiləri ansam, elə bu ada görə həvəsləndim. Dedim ki, mən də Qarabağ bilbili olacam." Nəsə biz giməşə gedirdim, mən təcrübə görməmişdim. Bakıya konsertdə hazırlaşırdıq poeziyə getməyə. Gördüm tacir, bacısı, bir də anası. Artıq neçə yaşı e, var indi tacirin? 6 yaşı var. Həmin evdə. Həmin evdə. Amma Sonra... mən bilmirəm bunun səsi var, zətd bilmirdim. Bir ilk dəfə taciri görəndə. Dedim Cəmilə, elə bildim Cəmilə bizlə konsertə gedəcək. Dedim Cəmlə sən gedirsən bizlə? Dedi, yox. Tacir oxuyur. Səsi var. Tacir qarvaş kəsdəsi oxuyacaqdı. O gedəcəkdi. Nəsə bunun anası indi bir klökdə bunun ə, maykasın zədin paltarlarını verdi mənə ki, tacir yatanda özündən asıl deyil, yumalanır, düşür yerə. Hı -hı. Bunu özünlə yatızdırarsan. Deməli, poeziyə biz Bakıya poeziyə gəlirdik. Tacir də e, POES-də mənlə yatırdı. Düz 13 yaşa qədər biz e, Moskvada festivalda axırıncı dəfə Təcirin 13 yaşı var idi. Biz festivala getmişdik. Onda sizin artıq 20. Hə, e, yox. Mənim 18 yaşım var idi. On Belə Murat müəllim buna alma vermişdi. Bir tərəfi sarı idi, bir tərəfi qırmızı. Mən təcrübən bir otaqda qalırdım. Oğlanlar başqa otaqda. Bizlə Yuri Gagarin adına Piyaner evinin kanal çalın qızlar da getmişdi. Amma ansambldan qız bir dənə mən getmişdim. Yuri Gagarin adına Piyaner evindən də 9 pianistin içindən məni seçdilər Moskvaya festivala. Təcir belə qapını açdı, girdi içəri. Sevgili bunu sənə gətirmişəm. Həm eşədə məni sevgilim deyirdi. Vəmallı ölüm hadisələrini, sir qalan məqamları bizimlə birgə araşdırın. Şousuz olaraq, heç kimin həyat hekayəsini bilərəkdən şoya çevirmədən, mövzuları kontekstdən çıxartmadan jurnalist tədqiqatı və Gəldanış xüsusi ekspertləri ilə məsələni işləndirin. Bizdə bütün xidmətlər tam ödənişsizdir. Biz sizin problemləri rəsmi qurumlara birbaşa çatdırırıq. 8 ildən çoxdur yayımlanan Gəldanış Sosial Kriminal sahiyədə heç kimi öyrətmədən, heç kimə təsir etmədən gerçək proqram təqdim edirik. Axtsızlıqla üzləşənlər, çaresiz qalanlar, doğmalarının ölümündə şübhəli məqamları olanlar, çəkinmədən bizə üst tutun. Qaynar xətt 070 653 48 69. Ünvan Hüseyn Cavid prospekti 8, Elmlər Akademiyası metro stansiyasının yaxınlığı. Hətta qeydiyyata düşmək üçün zəng getmədən də birbaşa yaxınlaşa bilərsiniz. Hər zaman dediyimiz kimi güclünün yox, haqlının yanındayıq. Yetər ki bir addım atın. Yetər ki sizə dəyər verənlərə güvənin. Gəl danış sosial kriminal layihə həftə içi hər gün saat 11.30-da Space-də canlı yayımlanır. Hə, hara gedirdim konsertdə qoluma gerildi. Sevgilim, gir qoluma gedək. Belə uşaqlar hamısı o qədər saf idi, o qədər təmiz idi, o qədər hə, üzündə. Nəsə, Olsun. Almanı belə sevirəm. Bələdələri biz eləməmişik. Hə, ə, gətirdi bunu. Mən dedim ki, bir az böyüyüdüm də tacirdən, bir az çox bilmiş idim. Hə, dedim tacir. "Doğurda mənə sevirsən?" Dedi, "Allah haqqı." Ay dedim ki, ə gətirdim axı mən səndən böyüyəm Ə, dedim yekələndə məndən evlənəssən dedə həvılənəcəm çox saf olmuşuz ha yə o dövrün də ordan da uşaqları ki, əziz tamaşaçılarımız yaxşılardan yiraq doğrudan da orada çox saflıq olub e, heç onu mən e, indiklər düşünmür nə isə davam eləyək amma bu real da həqiqətən e, də biz, biz şəkilləri görəcəyik e, yəni e, aybənimiz xanımın tanıyanlar qohumları hamı bilir bu hekayəni və e, bu hekayəni təfərrut ilə bir dəfə danışır bu sonra baxma düşdüyü cəmaatın başına aldı düşür, ə, nəsə kəşf edir, sizin əlinizdəki almaz sevgiyi kəşf edir. Ə, mən ə, bu vaxtda o əlində almaz sevgilim, bunu sənə gətirmişəm deyəndə biz o vaxt nağıllar kitabını çox oxuyurduq. Onda sizin 18 Onu, yaşınız var idi. Balaca şahzadə 13 yaşı. Ə. Ə, bunun dedə bunu da balaca şahzadə kimi belə təsəvvür elədim. Nəsə almanı kəsti, yarısını o yedi, yarısını mən yedim. Ə, Sura, dedim ki, təcəl böyüyəndə o qədər qızlar görəcəksən, heç mən yadına düşməyəcəm. Ə, dedi, yox. Allah haqqı, böyüyüm səndən evlənəcəm. Hı -hı. Nəsə illər keçdi. 93-cü ildə bir dəfə əskərdən gələndə mən musikalnidən dəstdən gedirdim, qarşılaşdıq. Dedim Tacir, yenə məni sevirsən? Utandı başını saldı aşağı. Bəli, Tacir 20 yaş var idi. idi Dəskərlikdən gələn vaxtlar idi. Sonra 93-cü ildə bizim baxsovət evimiz var idi. Atam gelin, daha doğrusu, ə, Tacirlə bu yaşında. Burada neçə yaşınız var? Burada 33 yaşım var, Tacirin 29 yaşı ə bunu ansambl Natik skripka çalan Natik var. Mən bu halda evlənib boşanmışdınız da. E, Mən üşə ayrılmışdım. 2 uşağım var idi. 91-də ayrılmışdım. Hə, Tacir də ona ki, hələ bax bu şəkil çəkdirən Ərəfədə yenə hə. də soruşmusunuz da, məni sevirsən, sevmirsən? Hə. Konkret nə dedi sizə? Tacir 2 ay mənnə, "Nə bulvara gəl uşaqlarla gəzdin, bacısı ilə tanış elədi böyük bacısı ilə. Sonra evlənmək təklif elədi, anasının elçi gətirdi. Mən də evdə məsləhətləşdim ə bir dəqiqə tacir deyir mən 7 il evli olmuşam sizlə nə olmayıb o? Yox, tacir Bakılı bir qızla evlənmişdi. O da Ağdamda yaşaya bilməyib, ayrılmışdılar. Bacısına dedi sizə. Bacısı, hə, ailələriz adır. Bilirdi. Anası da mənə elçi gəldi. Mən də evdə atamınla, gəlinlə məsləhətləşdim, qardaşım sonra Mənim qrup yoldaşım Natika Cevona. Tacir qəbul eliyirdi. Hə, tacir qəbul eliyirdi. Amma tacirin 98-ci ildə mənim qardaşımın toyunda tacirin atası aparıbdı toyu. Bax bu 2-3 ay ərzində risk deyilib soruşacağam. Heç e, yaxın münasibətləriniz olubmu? Nə yoxdur. Bu gündə tacirə qarşı sevgi varmı səmimi? Ə, əlbəttə, uşaqlıq sevgisi daxilində yaşayır və mən onu yaşadıram. Özünüz yaşadırsınız, Özünü qoymurсуз ki, unudu olsun. Bəli, mən əməl eləyirəm. Mən bilirəm ailəsindən çox vaxtı Təcirl keçə saat 4-də də məndən telefonla danışır, 3-də də məndən telefon. Bu vaxtla 30 il. Bilərsən. Bu müddət ərzində onun yeni ailəsi var da, təbii ki, indi dediyimiz Mən kimi 3 övladı var. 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 Getmisiz mi evlərinə? Bir dəfə Qarabağ mahnımı oxumaq üçün onu notunu apartman Patrikandan razındakı evlərinə. Hə, orada təcirl öz evdə yox idi, yoldaşı qızı idi verdim notu onlara dedim tacir bu Qaraqabagh mahnısın oxusun. Yəni onda deyə onlar tacir olmayıb. Da getməmişsiz də belədir. Yox, tacir. Yaxşı, bu gün bu risk eləyib bunları danışırsınız, bu sevgini etiraf edirsiniz. Elə bir sanki bir e, içinizdə, daxilinizdə qalan bu sevgini bir növ rahatlanmaq üçün danışdınız. Ə, nən, Əbilədim də tacir sənətçi olduğuna görə, rəhmətli atamın sözü mənə dedi ki, tacir məy evlənmək təklif eləyəndə, dedi qızım, siz sənətdə istədiyiniz zirviyə çata bilərsiz. Amma ailə həyatı onların ailə tərbiyəsi ilə sanki bir deyil. Ailə qursanda sənin artıq iki uşağın var. O ailə Hə, O ailə sən uşaqlarını qəbul eləməyəcəkdi. Elə də oldu. Təşittin tacirin atası, eee, mənim uşaqlı, uşaqlarıma görə təcirlə mənim evlənməyimin atasının arasızlıq eləyib. Və bu sevgidə belə qaldı. Hə, bu sevgidə eee, təcirə təcir evləndi. Ə, sonra Ə, telefon elə kələrimiz oldu. Mən çox istədim tacirlə duet mahnılar oxuyum. Amma alınmadı çünki tacirin ətrafında bizim sevgimizə düşmən kəsilənlər çox oldu. Hətta mənim tacirə mesajlarım hamısı dəftərə yazmışam durur. Kö tacirin sənəddə istədiyi ə, indiki ə, ustad sənətkar adına layiq görüləndə tacirə mən müəllimlik eləmişəm. Tacirə e, mahnını özəlləşdirib özününki eləməyi öyrətmişəm. Sevgidə öyrətmişəm ki, elə bil mənim üçün oxuyursan. Yamçılama ki, Arı baba evi yamçılırdı uşaq vaxtda tacir. Sonra bir də səsinizi zilə e, qaldırmağız, nəfəs Onu da mən tacirə öyrətdim. O bayat Şirazda o səsinizlə qaldırmaqda mənim də zəhmətim var. Siz ayrıldınız, evlilikləriniz baş tutmadı. Üstəgəl tacirlə ailə qura bilmədiniz, amma çox ümidli idiniz ki, siz qovuşacaqsınız ona. Bu biricə bu söz söhbətlər ki, gedirdi tacir sizi iki uşaqla qəbul eləmək söz söhbətlərində. O zaman sizin yaxşı pulunuz olub. Bu pullardan onunçu xəştəmisinizmi? Nəsə bir mahnı. Öz ağrığımda telefonlara pul töymüşəm mən. Taciri çox düşmənlərindən qorudum. O da mə həqiqi dost olub, o da məni. Bilirsiniz, bu sənətdə olmaq sənətçini çox çox insanlar tərəfindən sevilir. Tacirin bir xeyri mənə oldu ki, məni sevənlərə deyirdim ki, mənim sevgilim tacirdir özümdən uzaq tuturdum. Tacirin adı məni çox insanlardan, çox kişilərdən qoruyubdu. Pul xərçləmisinizmi? Yə, tacirə mən pul xərçləməmişəm telefonlara, kontrollara. Yəni, Danışanmayanda darıxırdınız. Hə, 3 gündən artıq səsinə eşitməsəydim darıxırdım. Danışmayanda darıxırdım. Danışmayanda darıxırdım. Hə, hətta o heç vaxtı gecə saat 3-də də, 2-də də mən zəng eliyirdim arvadının uşağını bütün ailələr bilirdi ki mən taciri çox istəyirəm. Amma aranızda sevgi söhbətləri yox, e, ancaq e, uşaqlıq sevgisini xatırladırdım. Amma mənim dərdim Qarabağ idi. Mən e, istəyirdim sənətdə bütün dünyaya e, biz musiqiçilərin də silahı mahnısıdır. Yenə də deyirəm. Bu gün də bu xanımın ə, nə qədər desə ki, qalmayıb, qalıb, sevgisi qalıb və bu gün o taciri həqiqətən də istəyir. Bugün bu gün bu dərəcədə, bu dərindlikdə etrafları. Ay bənim xanım, niyə elədir? Ona görə elədim ki, ə, mənim tacirin sənətinə özünə böyük hörmətim var. Mən istəyirəm bir bəstəkar kimi tacir mənim mahnalarımı oxusun. Arzum da olub, mənə bu ə, Kaset çıxartmaq istəyirdim. Qarabağ bülbülləri təcirlənə kasetin üstünün şəkillərində yığmışdım. Neftçilərə təcili zəng elədim, gəldi, diski də verdim ona. Bu kasetin diskini dedim, amma sevgi mahnılarını vermədim. Vətənpərvər mahnıları verdim. Dedim ki, hələlik vətənimiz işğaldadır. Vətənpərvər mahnaları ilə efirlərə çıxaq. Ə o da söz verdi, sözünə əməl eləmədi. O belə çıxış edib sizə həmişə söz verib, sözünə əməl eləmədi. Hə. Tacir mənim sənətə gəlməyimə 15 il mane oldu. Qısqanc idi. Qısqanc idi. İstəmirdi ki mən oxuyum, efirlərə çıxım. Ki... Sizin ailə ailəniz tərəfində maneçilik var idi. O elə tacir də dəli kimi qısqanc idi. Hətta Hətta dəli kimi qısqançıdı. Bu gün də o qısqancılıq onun qanında idi. Həqiqətən öz sənətini sevən, istedadlı bir sənətkardı. Tacir bütün ömrünü, canını sənətinə fəda eliyibdi. Tacirin Qarabağ bülbüllərində oxuduğu ə bayat şiraz dünyada təciri tanıtdı. O deyir mən yazmışam, mən bəstələmişəm onu. Yox, boğazlarını mən onun şahidiyəm. Həqiqətən təcir o mahnıya ürək qoydu. Özünün əməyi var da orada. Baxıb. Deyil. O gəldi Murat müəllimə səsinin zilə qalxmağını mən öyrətdim. Dedi Murat müəllimə demə. O getdi o bayağı Şirazın yaratdı zilini. Gəldi 10 gündən sonra Murat müəllimin yanında onu oxudu. Bax mən həqiqəti danışıram. Murat müəllim ona tarda müşayyət elədi özü. Tacirə xırdalıq harda? Ritim var axı. Harda xırdalıqlar eləmək lazımdır? Harda nəfəs almaq lazımdır? Harasını necə uzatmaq lazımdır? Orda Murat müəllim onu tacirə göstərdi. Aytdı. Nə deyərdi? Bax burdan. Yer gəlmişkən əziz tamaşaçılarımız, Instagramda Namil Xəlil səhifəsi də aktivdir. Yenə də deyirik, bizdə tacirin bir sözü var. Deyir, amildə qayçı yoxdur. Amil qayçıdan istifadə eləmir. Belə də olacaq. Bütün verlişlərin belə olacaq. Burdan tacirə nə deyərdi? Və tam səmimi. Mənim uşaqlıq arzum olubdu ki, Mənim mahnalarımı yox, ailə qurmağı mən əsas götürməmişəm. Mənim əsas arzum olubdu sənətdə tacirlə bir yerdə olum. Nə deyərdiz buradan ona? Ə, mən xəş elərdim ki, ə, o qiymətli vaxtından bizə də bir az ayırsın mahnalarımdan, istəsə oxursun. İndi o ailəlidir, uşaqları var. Sevgi əbədidir. Sevgini ürəkdən silmək qədirimən köndə çünki bu uşaqlıqdan Allahın bəxş elədiyi bir sevgidir uşaqlığını sevdim və o sevgini mən şəxsən özüm yaşatdım siz yaratdınız da bu sevgini mən yaratdım bu sevgini Mən əlaqə saxladım. Mən maraqlandım. Hara gedirdim? Sorçurdum la Qarabağ kimdən iştirak eləməsən dedim Tacir Şamalloğlu ilə bir yerdə böyümüşük. Haqqında mənfi fikirlər eşidirdim. Yazırdım mesajdakı. Tacir bax bu səhflərini danışıırlar. Bunları düzəld. Televizya çüy, efirət çüy, q халx sənətini tanısın. Albəniş xanımın simasında biz naçan bir sevginin həqiqətən də şahidi olduq. Alınmadı. Düzdür, bu xanım həqiqətən də sevginin ardınca düşüb. İstəy birinci evlilikli olsun, istəy iki, ikinci evlilikli olsun, hələ bu rəsmidir. Bəlkə də qeyri-rəsmi daha bir nəfər olub ki, amma o da onun sələtinə kim ki, bu xanımla ciddi münasibət qurmaq istəyib. Belli. Sen aldadı, Senete bir, bir e, mənfi Yanaşaanda, sənətinə qarşı çıxanda bu xanım onlardan uzaqlaşır. Amma Əli. sevginin ardınca düşən bir xanım o obrazı var qarşımda. Eyni halda tacirlə yaşayıb, iddiası belədir. Deyir, hətta Əli. 15 il mənim bu sənətdən ayrı düşməyimin səbəbkarı da tacir Şahmalıoğludur. Hər halda zaman ötub, artıq xanımın 65 yaşı var. Allah Əli. ömür versin, nəvəsi var. Alınmadı onun evlilikləri, alınmadı onun dramı, alınmadı onun sevgisə. Hər halda ə, o qədər insanlar var ki, dövründə duet oxuyub ailə qruplar. O dövrün duet ortaqlarını özlərinə bir nümunə görüblər ki, bəlkə bunlarda da alınar. Bəlkə bunlar da ə, bu sevgini yaşada bilərlər. Çox təəssüb ki, bu sevgi alınmayıb. Ya da ki, təəssübü yəni onun baxımından deyirəm ha. Bu günay tacir mənim dostumdur, bir yaxındır və onun gözəl ailəsi var, kadrlarda təqdim olunur. Gözəl balaları var, oğlu da ə, bu sənətə belədir. Hər halda ə, sadəcə bu xanıma inanın ki, bu gün bu etraflar çox yaxşı təsir eləyəcək. Psixoloqlar daha çox nəyə uğur ə, qazanır? Onun pasiyentləri belədir. Çünki var ki, gedirsən psixoloqun yanına danışa bilmirsən. Vardadır ki, gedirsən gedirsən psixoloqun yanına danışırsan və rahatlaşırsan onu qarşındakı insan edir. Eyni zamanda bu gün siz bir psixoloji testi keçirdiniz ki, mən əminəm ki, bundan sonra daha rahat olacaqsınız. Çünki bu sevgiyə bax öz də deyir dilindən inşallah təsdiq edir. Yəni insan şuuraltı olaraq təsdiq edir və inanırıq ki, bundan sonra daha rahat olarsınız. Sənətdə təkəm. Uşaqlarımın öz ailə həyatları arxamda necə deyim, sənətimə təkəm verəcək testər yoxdur. Yoxdur. Amma müraciətlər oldu belə. Bir kim... ümid yeriniz tacir idi, o da almadı. Bir ümidim tacir idi ki, sənəddə. Çünki mənim atamın arzusu idi ki, tacir sənəddə mə köməkləs. Amma necə Bu həndə tacir üç ümiddir bu gəncəklər. Arzularımı çata bilmədim. Amma yenə də ümid eləyirəm. Mən yerdə qalan ömrümü sələtimə həsr eləyəcəm. Mən 500 mahnının evdə, kasetlərdə, disklərdə, telefonlarda qalır. Yazıb atmışam evə ki, seviməni nə vaq efirə çıxar, o vaxt təzə mahnı adlanır. Bu da sevgidən ana sevgisi, vətən sevgisi, Xəyali bir sevgi yaşamışam mən. Xəyali. O şeirləri oxuyurdum kitablardan. Elə bilirdim mən ki, yazılıb o şeirlər. Mən pul xətrinə mahnı yazmamışam. Mənim mahnalarım hamısı sevgidən də olur. İnsan arzulu ilə yaşayır. Həyatım çox acınacaqdı. Bəki də Qara Bağ getməsəydi. Biz Dünyanın ən xoşbəxt bir ailəsi olardıq. Amma nəm qardaşlarım da bütün qazandıqlarını Qarabağın yolunda qoydular. Təşəkkür eləyirəm. Qız glas birizin gülsün. Baxırdınmı mənə heç? Hə, əlbəttə baxırdım. Vallah səni görəndə qapımızda Ürəyindən elə bir sevinç hissisi keçdi ki, vallahi. Sizcə. Balan kimi sizi qucaqladım evdə. Mənə bas görüm necə basmışın tacir bağırına. Allah. Allah. O zaman biz də gördün bax bu bağırıma basdı. Hə, <laughs> hə mən də gəldim getdim. Həm eşəq qapımızınza çıxdı. Sən də mənim balam. Onu necə <gülüyor> <öpürsün>? <gülüyor> Belə. <laughs> <işte. gülüyor> Yaqud xanım da burdadır. Salamlayıram. Biz Yaqud xanımı tanıyırıq və ona da söz vermişəm. Öz də gəl danışa da gəlirsiz də, yəni tamaşaçılar bilir, söz vermişəm və yenə də gəlib gedəcək. E, bu sevgidən danışacağıq bir zamanlar yenə də oturub. Amma bilirəm ki, Aybəniz xanım mahnılarını səsləndirirsiniz. Biz sizinlə də danışdıq. E, bir ifasını səsləndirin, sonra bir cümlə haqqında deyin ki, vaxtımız azdır. Eh, mən Aybəniz xanımı e, illərləndi tanıyıram. 5 e, il mən tacirlə bir sinifdə oxumuşam, amma açığı mən eşitməmişdim, yəni xatirindən e, Aybəniz xanımın e, uşaqlıq məhəbbətimi deyim, yəni belə. Yəni, əsası şadam. Əsas odur ki, sevgedir də nəyipsdi ki. Hı -hı. Belə e, Aybəniz xanımın dördən gözəl e, mahnıları var. Hətta bir neçə mahnıların e, mən oxumuşam. Bizim illərcə həmişə Qaraqab bülbüllərində oxuduğumuz e, bülbül büllərə aid olan mahnılarımızdan bir dənəsini oxuyacağım təbii ki Bu bağı bağ eylərəm ay bülbül nə yolun çəraq eylərəm ay Eşitsem siz gelirsiniz Ay bülbüller Yolunu işeylerem Ay bülbüller Eşitsem siz gelirsiniz Ay bülbüller Yolunu çəraq eylərəm ay bülbülən Deyəsən al qoynunu Dəki sevirəm sənin Necə alın boynumu mən səni sevmirəm ki Gəl dost kimi danışaq Alınma deyim sana Sevmek bile mi olur Sevmek bile mi olur Ben seni sevmiyorum ki Sevmek bile mi olur Sevmek bile mi olur Ben seni sevmiyorum ki